Ermənistan bayaq da qeyd etdiyim kimi bu mövqeyini, bu siyasetini devam etdirəcəksə, Azərbaycan ordusu hər an bölgədə daha da gelip büyük miqyaslı antiterror əməliyyatları keçirdə bilər. Değerli izleyiciler, Kanal 13 efirindən sizleri salamlıyorum. Efirde ben Şam Emin sizinleyim. Konağım ise siyasi elmlər üzrə fəlsəfə doktoru Mətin Məmmədlidir. Mətin müəllim, hoş gördük sizi. Hoş gördük. Mətin müəllim, bilirsiniz ki, avqustun 3-də Qarabağda ciddi gərginlik yaşandı. Qanunsuz erməni silahlı dəstələrinin ateşkəsi pozması nəticəsində əsgərimiz Anar Kazımov şəhid oldu. Bundan sonra isə bildiyiniz kimi Azərbaycan Müdafiə Nazirliyinin rəsmi məlumatına görə qisas əməliyyatı aparıldı və nəticədə 44 yüksəkliyi, eyni zamanda Kiçik Qafqaz Sıra Dağlarının Sarı Baba yüksəkliyi və bir sıra yüksəkliklərin nəzarətə götürüldüyü barədə məlumat yayıldı. Necə düşünürsünüz, mövcud durum antiterror əməliyyatlarının davam etdirilməsini zəruri edirmi və ümumiyyətlə bu durum antiterror əməliyyatlarından da daha geniş miqyaslı formaya keçə bilərmi? Təşəkkür edirəm sualınıza görə. Allah şəhidimizə rəhmət eləsin. Amin. Sizin sualınızla bağlı onu qeyd edə bilərəm ki, Şama bəy, bugün Qarabağda baş verən gərginliyin əsas səbəbi, yəni ateşkəsin pozulması, döyüş əməliyyatlarının keçirilməsinin əsas səbəbi Ermənistanın 3 ölkə arasında imzalanmış 3 tərəfli bəyanatın öhdəliklərini həyata keçirməməsi ilə bağlıdır. Yəni bugünə qədər Ermənistan həmin bəyanatın bir neçə bəndini konkret olaraq həyata keçirməkdən imtina edir. Təbii ki, Ermənistan bu mövqeyini davam etdirəcəyi təqdirdə Qarabağda və bütövlükdə Ermənistan və Azərbaycan arasında gərginlik də davam edəcək. Və təbii ki, siz sual olaraq qeyd etdiniz ki, antiterror əməliyyatlar keçirilə bilərmi? Avqustun 3-də Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatlar əslində bir antiterror əməliyyatları idi və Ermənistanın bizim ərazimizdə törətdiyi təxribata cavab olaraq bu əməliyyatlar həyata keçirildi və onu da qeyd etmək istərdim ki, olduqca uğurlu bir əməliyyat həyata keçirildi. Yəni, ermənilərin o təxribatçı fəaliyyəti adekvat olaraq həyata keçirilən əməliyyat nəticəsində sizin də qeyd etdiyiniz kimi bir sıra vacib strateji əhəmiyyətli yüksəkliklər, yəni Sarıbaba yüksəkliyi, 44 yüksəkliyi və digər Müdafiə Nazirliyinin mətbuat xidmətində verdiyi məlumata qeyd olunduğu kimi digər vacib strateji əhəmiyyətli yüksəkliklər ordumuzun nəzarətinə keçdi. Və Ermənistan, bayaq da qeyd etdiyim kimi, bu mövqeyini, bu siyasətini davam etdirəcəksə, Azərbaycan ordusu hər an bölgədə geniş miqyaslı, daha da gelib böyük miqyaslı antiterror əməliyyatları keçirdə bilər. İndi dünən avqustun 3-də baş verən bu hadisələrdən sonra biz Ermənistan rəsmi mövqeyinə baxırıq və görürük ki, Ermənistan hələ də 2-ci Qarabağ müharibəsindən sonra bölgədə formalaşmış yeni geosiyasi reallıqlardan nəticə çıxarmır. Yenə də özünün o qeyri-konstruktiv mövqeyini davam elətdirir. Yəni, üç tərəfli bəyanatın ayrı-ayrı bəndlərini təhrif edir. Və bu deməkdir ki, hələ də gərginlik bölgədə davam edəcək. Bu gərginliyin qeyd etdiyim kimi daha geniş miqyas alması fonunda müharibəyə keçmək ehtimalı varmı? Təbii ki, müharibə potensialı da var və yəni Ermənistan və Azərbaycan arasında çox ciddi problemlər qalmaqdadır. Və bu da təbii ki, Ermənistanın mövqeyindən qaynaqlanır və müharibənin olmaması üçün ilk növbədə təbii ki, Ermənistan özünün o qeyd etdiyiniz kimi qeyri-konstruktiv mövqeyindən imtina etməlidir. Qeyri-rasional mövqeyindən imtina etməlidir. Və təxminən bir 3-4 ay bundan əvvəl Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistana sülh sazişinin imzalanması üçün 5 baza prinsipini təklif etmişdir. O 5 baza prinsipində də qeyri-adi bir məsələlər yox idi. Yəni orada üç növbədə beynəlxalq hüququn hamı tərəfindən qəbul olunmuş normaları həmin baza prinsiplərində təsbit olunmuşdur. Yəni, ilk növbədə biz
İki ölkə arasında sülhdən danışırıqsa, iki ölkə qarşılıqlı olaraq bir-birin ərazi bütövlüyünü tanımalıdır, sərhədlərinin toxunulmazlığını tanımalıdır. Təbii ki, Azərbaycan tərəfdə belə bir problem yoxdur. Biz bütün dövlətlərin, hətta Ermənistanın da ərazi bütövlüyünü, sərhədlərinin toxunulmazlığını tanımağa hazırıq. Ancaq Ermənistan hələ ki, necə deyərlər, beynəlxalq hüququn o fundamental prinsiplərinə hörmətsizliyini davam elətdirir. Eyni zamanda bu mövqe ilə də bölgədə sülhə, əmin-amanlığa böyük təhdid yaradır. Üç tərəfli bəyannamənin imzalanmasından 2 ilə yaxın vaxt keçir. Bilirsiniz ki, bu bəyannamənin imzalanmasında əsas moderator vasitəçi Rusiyadır. Hələ də Qarabağda qan tökülürsə, bu məqam Rusiyanın vasitəsindən imtina edilməsini zəruri edirmi? Təbii ki, qeyd etdiyiniz kimi, bugün Qarabağda baş verən hadisələr və ermənilərin, Ermənistanın pozuculuq fəaliyyəti məhz Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət zonasında baş verir. Təbii ki, burada da əsas məsuliyyət daşıyan tərəf Rusiyadır. Və bununla bağlı Azərbaycan Xarici İşlər Nazirliyi və Müdafiə Nazirliyi bugünə qədər də dəfələrlə bu cür hallara qarşı Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət daşıdığını xatırladan bəyanatlar verib. Ancaq təəssüf ki, görünən odur ki, Rusiya tərəfi hələ ki Azərbaycan tərəfinin mövqeyindən doğru, düzgün nəticə çıxarmayıb. Və proseslər belə davam edərsə, təbii ki, o məsələ də gündəmə gələ bilər ki, Azərbaycan tərəfi, Azərbaycan dövləti artıq Rusiya sülh məramlı qüvvələrinin bölgədəki fəaliyyətinə xitam verilməsi məsələsini də qeyd etdiyim kimi gündəmə gətirə bilər. Ancaq məncə hələ ki prosesləri qabaqlamaq lazım deyil, yəni proseslərin qabaqlanmasının tərəfdarı deyiləm və hesab edirəm ki, hər halda dünyada və bizim də yerləşdiyimiz coğrafiyada elə bir proseslər, geosiyasi proseslər gedir ki, yəni ilk növbədə biz Ermənistanla Azərbaycan arasında problemləri silah tətbiq etmədən həll edə bilərik. Ancaq mövcud durum bu sülhün hələ də yaxında olmadığını göstərir. Göründüyü qədər Paşinyan hökuməti Türkiyə və Azərbaycanla sülh münasibətlərində olmaq istəsə də, Rusiyanın qeyd etdiyim kimi moderatorluğu sayəsində Qarabağda qanunsuz erməni silahlı birləşmələri atəşkəsi pozmaqda davam edir. Bu halda Türkiyənin yenidən ortaya girməsinə ehtiyac varmı? Xüsusən də Türkiyə hərbi bazalarının Qarabağda yerləşdirilməsinə zərurət varmı? Şama bəy, Türkiyə onsuz da proseslərin içərisindədir. Yəni, İkinci Qarabağ müharibəsi baş verərkən də, müharibə başa çatdıqdan sonra da Türkiyə dövləti bu proseslərdə aktiv iştirak edir. Və bugün də bilirsiniz ki, Qarabağda Rusiya-Türkiyə birgə monitoring mərkəzi var. Yəni, bölgədə baş verən hadisələrə də, yəni vizual olaraq həmin monitoring mərkəzi nəzarət edir və Türkiyə eyni zamanda Azərbaycanın ən yaxın hərbi siyasi müttəfiqidir. Yəni Türkiyə onsuz da kənarda deyil. Ancaq təbii ki, gələcəkdə Türkiyənin daha aktiv, daha fəal, yəni Ermənistanla Azərbaycan arasındakı sülh prosesində, danışıqlar prosesində daha aktiv daxil olması üçün hesab edirəm ki, daha mümkün bir şərait yarana bilər. Qeyd etdiyim kimi, Ermənistan davranışlarından göründüyü qədər sülhün tərəfdarıdır. Bu günlərdə elə bu hadisədən sonra Ermənistanın baş naziri Nikol Paşinyan sülh məramlarının fəaliyyətindən gileylənib, onların fəaliyyətinin sual doğurduğunu bildirib. O bəyan edib ki, Ermənistan Azərbaycanın qərb hissəsi ilə Naxçıvan arasında əlaqəni təmin etməyə hazırdır. Eyni zamanda əlavə edib ki, Ermənistandan olan hərbçilər Qarabağda xidmət etmir. Sizcə Paşinyan bununla nə demək istəyir? Baş verən hadisələrin məsuliyyətini qondarma DG-nin üzərinə qoymaqla nəyə nail olmaq istəyir? Paşinyanın bu açıqlamaları da tamamilə bir-birinin əksi olan ziddiyyətli açıqlamalardır. Nəyə görə ziddiyyətli hesab edirəm? Əvvəla Ermənistan baş naziri bildirir ki, Qarabağda Ermənistana aid hərbi qüvvələr yoxdur. Ancaq bu yaxınlarda xatırlayırsınız, Ermənistan Təhlükəsizlik Şurasının katibi Qriqoryan açıqlama verdi ki,
Ermənistanın Qarabağda hərbi qüvvələri var və onlar sentyabra qədər Bəli, o cavabı çıxardacaq. Yəni vermişik. bu ondan göstərir ki, Ermənistan baş naziri ilə Mərkəz Şurası katibinin bir məsələ ilə bağlı nə qədər fərqli mövqeləri var. Digər məsələ qeyd etdiyiniz kimi Paşinyan yenə də üç tərəfli bəyanatın müvafiq bəndlərini təhrif etməklə məşğuldur. Yəni Azərbaycanın qərb rayonları ilə Naxçıvan arasında kommunikasiya əlaqələrinin açılması məsələsi, bəli, üç tərəfli bəyanatda qeyd olunub. Ancaq necə qeyd olunub? Orada qeyd olunub ki, üç tərəfli bəyanatın 9-cu bəndində göstərilib ki, Azərbaycan qərb rayonları ilə Naxçıvan arasında maneəsiz gediş-gəliş Ermənistan tərəfindən təmin edilsin. Maneəsiz gediş-gəliş isə adi tranzit əlaqəsi deyil. Bu, beynəlxalq hüquqda ilk növbədə dəhlizə aid olan hüquqi rejimdir. Ancaq buna da biz görürük ki, Ermənistan hökuməti Paşinyanın timsalında yenə də buna təhrifçi mövqedən yanaşır. Yəni, biz deyir, tranzit əlaqə verə bilərik. Ancaq, bayaq da qeyd etdiyim kimi, həmin üçtərəfli bəyanat 9-cu bəndində aydın qeyd olunub ki, maneəsiz gediş-gəliş təmin olunmalıdır. Maneəsiz gediş-gəliş isə dəhlizdir. Yəni, bu məsələdə də Ermənistan hakimiyyəti, bayaq da qeyd etdiyimiz kimi, olduqca ziddiyyətli mövqə nümayiş edir. Ümumiyyətlə, Laçın dəhlizinin Azərbaycan ordusunun nəzarətə keçməsi gündəmə gətirilməlidir. Yəni, bu Rusiyanın qarşısına bir tələb kimi qoyulmalıdır, yoxsa? Şama bəy, Laçın dəhlizi ilə bağlı məsələ də üç tərəfli bəyanatda qeyd olunur və orada qeyd olunub ki, 3 il ərzində alternativ yol çəkiləcək Laçın dəhlizinə və həmin yol ermənilərin istifadəsinə verildikdən sonra, yəni Rus qüvvələrinin nəzarəti altında Laçın dəhlizi, yəni Laçın hal-hazırda istifadə olunan dəhliz yol Azərbaycanın nəzarətinə keçəcək, yəni Laçın rayon mərkəzində daxil olmaqla. Burada da Ermənistan yenə də özünün o riyakar mövqeyini davam etdirir və bildirir ki, həmin üç tərəfli bəyanatda tamamilə fərqli məsələlər qeyd olunub, yəni bu yol əvvəlcədən bizimlə razılaşdırılmalıdır və s. Və təbii ki, Ermənistan əgər Laçın dəhlizi məsələsində də, yəni Laçın dəhlizini qeyd olunan tarixə qədər bizə təhvil verməsə, onda Azərbaycanın Laçın dəhlizini güc yolu ilə öz nəzarətinə qaytarmaq üçün tam həm hüquqi, həm siyasi əsasları var. Və yaxud da ki, belə yəni Zəngəzur dəhlizinin açılmasına sona qədər Ermənistan müqavimət göstərəcəksə, yenə də Azərbaycan tərəfi, yəni Azərbaycan dövləti Ermənistanın Laçın dəhlizindən istifadə hüququnu dövlət olaraq tanımayacaq. Biraz öncə qeyd etdiniz ki, Rusiya sülh məramları ilə bağlı hələ bu məsələnin gündəmə gətirilməsinin tərəfdarı deyiləm. Ancaq hazırda qan tökülürsə və bu müddətdən sonra da bu cür davam edəcək halda gündəmə gətirməkdə nə kimi problem görürsünüz? Yox, təbii ki, bu formada davam edəcəksə, yəni davamlı xarakter alacaqsa və daha da bizim üçün ciddi təhdidlər yaradacaqsa, təbii ki, Azərbaycan dövləti Rusiya sülh məramlı qüvvələrinin bölgədən çıxarılması ilə bağlı məsələni gündəmə gətirə bilər. İndi Azərbaycan dövləti hər zaman çalışır ki, beynəlxalq hüquq normalarına uyğun olaraq, dövlətlərarası münasibətlərin xarakterinə, mahiyyətinə uyğun olaraq davransın. Bugün bilirsiniz ki, Azərbaycan Rusiya ilə də yüksək tərəfdaşlıq münasibətləri var. Yəni, bir çox məqamları nəzərə alaraq addımlar atır. Ancaq qeyd etdiyimiz kimi, hər bir ölkə üçün ən vacib məsələ özünün təhlükəsizliyidir. Və təhlükəsizliyinə təhdidlər artıq davamlı xarakter alacaqsa, növbəti mərhələdə bəli, Azərbaycan artıq Rusiya sülh məramlı qüvvələrinin bölgədən çıxarılması məsələsini də gündəmə gətirə bilər. Və ondan nəzərinizə çatdırmaq istəyirdim ki, ümumiyyətlə, sülh məramlı qüvvələrinin müddəti də müddətlə onlar oradadır və 2025-ci ilə qədər həmin ərazidə qalmaq hüquqları var. O müddətdə onların Azərbaycan istəməyəcəyi təqdirdə çıxması Azərbaycan üçün sorunlar yarada bilərmi? Gəlin, yenə də hadisələri və prosesləri qabaqlamayaq. Yəni, 2025-ci ilə qədər hələ 3 il vaxt var. Mən düşünürəm ki, bu 3 il ərzində dünyada da bizim yerləşdiyimiz coğrafiyada da çox şeylər dəyişə bilər. Hazırki durumda Rusiya bilirsiniz ki, Ukrayna ilə gərgin döyüşlər aparır. Dünyadan da təcrid olunmuş vəziyyətlərdir, xüsusən də qərb ölkələri tərəfindən. Bu halda Rusiyanın ümumiyyətlə Qarabağda müharibə aparmaq, Ermənistanı təhrik etmək kimi bir maraqlar varmı?
Nəzərə olaraq, bəli, hesab etmək olar ki, Rusiya onsuz da bir münaqişədədir, müharibədədir və belə deyim, mümkündürsə, Ukrayna etdiyi hərbi müdaxilələrin hələ də nə vaxt yekunlaşacağı, yəni ümumiyyətlə müharibənin nə vaxt sonlanacağı görünmür və çox ciddi siyasi, iqtisadi, hərbi risklərlə üz-üzədir və Rusiya həqiqətən də lazımdırmı ikinci cəbhə? Qafqazda və yaxud digər ölkədə. Nəzər baxımından bəli ola bilər ki, biz bu suala mənfi cavab verə bilər. Amma siyasət və beynəlxalq münasibətlər, beynəlxalq münasibətlərin təbiəti yalnız o nəzəri əsaslandırmalardan ibarət deyil. Yəni nəzər. Ola bilər ki, Rusiya və yaxud hər hansı bir başqa dövlət praktikada tamamilə fərqli maraqlardan çıxış edib, addımlar atırlar və yəni biz bu məqamı da nəzərə almalıyıq. Çox sağ olun, Mətin müəllim. Təşəkkür edirəm. Oldu, siz sağ olun.